Növbəti xəbərimiz ARB-nin qaynar xəttinə edilən müraciətlə bağlı olacaq. Astaranın Ovala kəndinin sakinləri müraciətlərində bildiriblər ki, yaşadıqları ərazidə avtomobil körpüsünün bir hissəsini sel suları yuyub aparıb. Nəticədə 600 nəfərdən artıq insanın istifadə etdiyi yol bağlanıb. Astaranın Ucqardağ kəndi olan Ovala kəndi rayon mərkəzindən 20 km aralıda yerləşir. Sel suları zamanının çayın məcrasından çıxması nəticəsində avtomobil körpüsünün torpaq qatı və dəmir konstruksiya ilə tikilmiş bir hissəsi dağılıb. Körpünün dağılması səbəbindən rayonun Ağkörpü kəndinə gedən yolun bir hissəsi bağlanaraq Ovala və Xıçasu kəndləri ilə avtomobil əlaqəsi tamam kəsilib. Sakinlər ərzaq tələbatlarını və dərman almaq üçün həm uzun məsafəni piyada qət edirlər, həm də çayı keçərkən özlərini təhlükəyə atırlar. Hazırsa bir 150 təsərrüfat bu körpüdən istifadə edir. Çaya kimi gəlir, ondan o tərəfə piyada gedirik. Yəni bunun sabah xəstəsi var, qocası var. Elə vətəndaşlar var ki, ərzağı qutarıb tamamilə gedib qonşudan ün, qan, çay beləşləri qonşudan gedib borc edirik. O da 2-3 günə tükənəcək. Gediş-gəlişi yarı yola kimi eləyirik. Bax bura gəlirik. Buradan o tərəfə maşın olanda gedirik, olmayanda piyada gedirik. Birazdan əgər yağış yenə davam eləsə, hər halda bu vəziyyət biraz da çətinləşəcək. Sel Ovala kəndində körpü ilə yanaşı yaşayış evlərinə də ziyan vurub. Torpaq həmin gecə böyük bir layla evimin üstünə gəldi, böyük bir uğultu səslə gəldi. Hal-hazırda evim təhlükə vəziyyətdədir. Texnikasız mümkün deyil çıxartmaq. Sözü gedən avtomobil körpüsü ilə bağlı Astara rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra aparatından bildirildi ki, uçmuş körpüyə baxış keçirilib. Bununla bağlı akt tərtib olunaraq aidiyyatı qurumlara göndərilib. Rayonda körpünü bərpa etmək üçün lazımi texnika olmadığından işlər bir qədər gecikir. Lakin qısa müddətdə körpünün yenidən tikintisi nəzərdə tutulub. Elnur Ələkbərov, Elviz Nəsirli, Astara.